Su çəninin, deməli, boş su çəni A kranı 4 saata doldurur, tam dolu çəni isə B kranı 6 saata boşaldır. A kranı çənin yarısını su ilə doldurduqdan sonra B kranı işə salınarsa çən neçə saata dolar? Burada A kranı yarısını, yəni ümumilikdə 4 saata doldurulduğu üçün yarısını 2 saata dolduracaqdır. Deməli, 2 saat A kranı özü tək işlədi. B kranı ilə birlikdə yarısı dolduqdan sonra B kranı da işə salındı. A kranı 4 saata doldurduğu üçün 1 saatte 4'te 1 hissəni doldurur. B kranı 6 saatte boşaltdığı üçün 1 saatte 6'da 1 hissəsini boşaldır. Və bunların fərqi hər ikisi birlikdə işlədikdə olur 12'de 1 hissə dolur. Yəni 1 saatte çənin 12'de 1 hissəsi dolur. Ümumilikdə çən deməli 12 saata dolar hər iki kran işləyərsə. Bu zaman yarısı dolduğu üçün artıq 12 saat deyil, 6 saatte da yerdə qalan hissə dolacaqdır. Yəni 2 + 6 = 8 saat. Ümumilikdə çən 8 saata dolar.